nə deməkdir, balanslı mənhəc nə deməkdir? Yəni, sən deyir, bidət əhlindən, səhvi olandan çəkindirəndə, onun xətasını bəyan edəndə, onun yaxşı əməllərini də deyirəm. Bilirsiniz, bu nə deməkdir bu? Bu özü batildir. Nəyə görə? Deyək ki, sən bir çəkindirirsən xavaricdən və ya xavarici təbliğ eləyəndən və ya deyək ki, bir batil əhlindən çəkindirirsən ki, onun filan fikirləri var kitabında. Həmçində deyirsən ki, onun yaxşı da dərsləri var. Gör, nə gözəl dərsləri var. Bu çəkindirmək olmadı axı. Əksinə sən şübhə saldın. Baxın, bunlara ən gözəl rəddiyyən kim vermişdi? Alimlərdən Salih Liheydən rahimehullah vermişdi. Deyir ki, Allah Teala Quran-ı Kərimdə Məkkə müşrikləri bəyan eləyəndə onların əməlləri, şirki, onların yaxşı əməllərini qeyd eləmədi. Məkkə müşriklərinin yaxşı əməlləri yox idi. Var idi yaxşı əməlləri. Fağara yardım edirdilər, həccə gələnlərə əl tuturdular, yemək verirdilər. Amma Allah Teala onların yaxşı əməllərini qeyd etmədi. Nəyə görə? Çünki məqam burada çəkindirmək məqamıdır. Onun, yəni küfrünü çəkindirmək məqamıdır. Sən onu yaxşı əməllərini deyirsən, o zaman çəkindirmirsən. Düşün ki, bir sufiyə rəddiyə verirsən, deyirsən ki, bunun filan əməllərində səhv var, filan var, şirk var. Sonra deyirsən ki, o insan məscid tikir. O insan əxlaqlıdır, o insanın gözəl dərsləri var. Sən çəkindirmirsən axı o zaman. Əksinə daha da insanları şübhə içində qoyursan. Bu bidəti ilk dəfə Abdurrahman Abdülxaliq gətirmişdi. O da həlak oldu, getdi Kuveytdə. Düşünün, Əlxan Musayev nə deyir dərsində? Güya indi rəddiyə verib.